Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox dadlı, ləzzətli, ətli kartoflu börək hazırlamışam və bunun hazırlanma qaydasını sizinlə paylaşmaq istədim. İndi keçək börəkin hazırlanmasına. Qaba bir ədəd yumurta sındırmışam. Bura yarım çay qaşığı duz, 150 ml süt tökürəm. Bunları çırpma teli ilə qarışdırıram. Un tökürəm bura. Əlimlə qarışdırıb xəmir yoğururam. Unu apardığı qədər istifadə edəcəm. Masaya biraz un tökürəm. Yoğurduğum xəmiri bura qoyuram və masanın üstündə biraz da yoğururam. Haradasa bir 3-4 dəqiqə yoğurmaq lazımdır. Xəmiri yoğurmaq üçün 4 stəkan un istifadə etdim. Stəkan ölçüsü 200 ml. Belə yumuşaq, elastik bir xəmir alınır. Xəmiri qaba qoyuram. Üstünü örtürəm, qoyuram bir yarım saat qalsın, dinlənsin. İçlik üçün 200 qram dana əti götürmüşəm, mək çəkən maşından keçirmişəm. Bura bir ədəd xırda-xırda doğradığım kartof tökürəm, iri. Bir baş soğanı xırda-xırda doğramışam. Qara istiyot. Duz səpirəm. Zövqə görədir. İstədiyiniz ədvanı əlavə edə bilərsiniz və qarışdırıram bütün bunun hamısını. Xəmiri indi mən hissələrə böləcəm. 3 bərabər hissəyə bölürəm xəmiri. Hər bir kəsikdən belə kündələr edirəm. Kündələrin üstünü örtürəm və qoyuram bir 10 dəqiqə dinlənsin. 100 qram kərə yağı götürmüşəm aralarına sürtmək üçün. Bu yağı indi qazançada qazda əridirəm. Kündələrdən birini götürüb un tökmüşəm. İndi bunu oxlovuna yayıb açıram. Nazik yaymaq lazımdır. Yaydıqdan sonra yağlayıram yuxanı. Hər yerini yaxşı-yaxşı yağlayıram. Yuxanı 2 bərabər hissəyə bölürəm. Kənardan bir tərəfini biraz üstünə qatlayıram. Hazırladmış olduğum içlikdən qoyuram. Və kənarlardan ortaya doğru belə rulet kimi bükürəm hamısını. Yağlamış olduğum soba listinə qoyuram və öz ətrafında fırlayıram. Hazırladığım o bir kəsiyi də içərisinə içlik yığdım. Bunu da bura bütün hamısını yayıb belə hazırlayıram. Hazırladıqdan sonra üstünə yumurta sarısı çəkirəm hər yerinə. Çörək otu səpirəm və 200 dərəcəlik sobada 40-45 dəqiqə pişirəcəm. Börək pişdi, hazır oldu. Çox yaxşı pişib, çox yaxşı qızarıb. Kəsək görək içərisi necə alınıb. Çox dadlı, ləzzətli bir börək alınır. Asanlıqla hazırlanır. Çox gözəl alınır, qatları görünür. Çox yaxşı da pişib, siz də hazırlayın. Əminəm ki, xoşunuza gələcək. Videomu izlədikdən sonra bəyən düyməsini basmağı, dostlarınızla paylaşmağı və kanalıma abunə olmağı unutmayın.